Şeyx Albani sadəcə mühəndisdir, fəqih deyil. Bu kəlmələrdə də doğrudur. Düzdür. Şeyx Albani fəlsəfəçi deyil. Fəlsəfəçi fəqih deyil. Yəni fəqih var, fəlsəfəçi fəqih. Yəni Peyğəmbərim hədisdə buyurur ki, kim Allah üçün xeyir istəyirsə, yufəqquh fiddin. Allah kimi xeyir istəyirsə, onun dinində fəqih eləyər. Yaxşı, İbn Abbas, İbn Məsud, dörd xəlifə, Raşidə xəlifə olmadan qabaq. Bütün sahabələr, bəs onda nə idilər? Yəni, onlardan sonra gələn fəqihlər, əfsərdilər məyər onlardan. İmam Buxari, rahmetullah, mühəndis idi, hədis kitabı yazmışdı. İmam Buxari məyər fəqih deyildi. Və İmam Müslim olsun, və başqa alimlər olsun. Yəni, o insandan problem ondadır ki, onlar fəqih deyəndə məsələlərin fəlsəfi düşüncələrlə izahını nəzərdə tutur. O problemdir. Məsələlərin hər bir şeydə bu yeməyin duzu kimi bir şeydir. Əgər sən nə qədər ifrata varırsansa bir məsələdə, o qədər azırsan. Yeməyin duzu nəzərdə çox eləyərsən, şor olar, duz vurmasın, tamsız olar. Normasında olanda kifayət eləyər. Burada da belədir. Yəni, usul qaydaları, usul-u fiqh deyəndə və bu usul-u fiqhi sən Quran və sünnənin üzərində hakim eləyəndə bu problemdir. Usul-u fiqhi sən o zaman işə salarsan, o zaman yanaşarsan ki, tərəddüd eləyərsən məsələdən hökum çıxartmaqda. Usul qaydalarına ehtiyacın olar, usul qaydalarına yanaşmaq tərzinə ehtiyacın olar. Onda sən o qaydalardan istifadə eləyərsən. Amma sən açıq aydan ayələr var, hədislər var, məsələnin hökmünü bildirir. Sən burada durdun ki, Şeyx Albani bu məsələni bilmir. Çünki o mühəndis idi. O fəqih deyil. Amma bu filan qaydaya görə, filan nə bilim usul qaydasına görə, filan qaydanın uzlaşmasına görə bu belədir, orada belədir, burada belə olub, belə olub yox. Qardaş, bu hamısı batil iddialardır. O qaydaları alimlər ehtiyac olanda işlədiblər. Amma əgər Quran və sünnə dəlalət edirsə, açıq mənada dəlalət edirsə bir məsələyə, onu alimlər arxanda başa düşürlər və göz qabağındadır. Və Şeyx Albaninin nə qədər fəqih olduğunu onun dərslərini qulaq asan insan bilər. İnsanlar Şeyx Albaninin yanına min bir əziyyətlə gedirdilər Şeyx Albaninin yanına ki, onu münaqişə edib, onu sustursunlar, peşman olub qayıdırlar dalar. Adam fəqih olmasa, dini başa düşməsə, düz olanın dediyi fəqihlərdən deyildir. Yəni, 50 dənə rəy sayıb, filan kəs belə dedi, peşman kəs belə dedi, o dedi, belə dedi, bu belə dedi, bu belə dedi, bu belə dedi, ahirə olur, Allah aləm, mən bilmirəm. Şeyx Albani deyir ki, Quran belə deyir, sünnə belə deyir. Quran və sünnənin məfhumu bunu tələb edir. Onun da fətva verirəm, məssalam. Yəni, qısa, asan və aydın. Yəni, onların dediyi kimi fəqih olmaya bilər Şeyx Albani. Heç kəs də məcbur deyil olan dediyi kimi. Ola özləri olsun da belə. Amma Şeyx Albani Quranı və sünnəni sevən adam olub, onu yaşayan adam olub və Allah Subhanahu onu rəhm eləsin. Allah Subhanahu onu cənnətin ən yüksək məqamlarında məskunlaşdırsın. Cəzakallah.